Express Bank'ın bank terminləri rubrikası efirdədir. Lalə xanım, bizə verdiyiniz vədə xatırlayırsınız? Əlbəttə xatırlayıram. Mən bugün sizə kredit kartı haqqında danışacağım. Kredit kartı bank tərəfindən sizə verilən plastik kartdır. Lakin debit kartından fərqliliyi ondan ibarətdir ki, kredit kartına borc vəsait bank tərəfindən ayrılır. Siz bu vəsaitdən istifadə edirsiniz və müəyyən müddət sonra bu vəsaiti banka geri qaytarmalısınız. Kredit kartı əldə edərkən müqavilənin şərtləri ilə tanış olmağı unutmayın. Bəs taksit kart nədir? Bu haqdası gələn dəfə.